Hər vaxtınız xeyir olsun. Təcili olaraq mən bu dəqiqə sizə bir ev təqdim edəcəm. 2 mərtəbə. Bax, 2 mərtəbə təcili olaraq satılmalıdır. Mərdəkan körpüsünün yanındadır. Burada söhbətgahı var. Təcili olaraq düz Mərdəkan körpüsünün yanına konumu vurdum. 800 metrə məsafədədir. 800 metrə məsafədə yerləşir. Evin həyətində burada ağaclar var, narları var maşallah. Həyət üçün nəzərdə tutulmuş burada sanitar qovşağı var. Ev təmirlidir, içərisində əşyalar da var. 3 metrənin 7 metrəyə olan filtrli hovuz mövcuddur. Çox gözəl, qəşəng, səliqəli, şəxsi tikilidir. Təcili olaraq satılmalıdır bu ev. Dəyərli izləyicilərimiz. Ay maşallah, ev özü də şey əşyalı da, onu da sizə deyim. Birinci mərtəbə. Birinci mərtəbədə olan qonaq otağı, kiçik də olsa qəşəngdir. Birinci mərtəbənin ümumi sanitar qovşağı, birinci mərtəbədə olan bir dənə balaca yataq otağı, pilləkən qəfəsi, pilləkən, bir də ki kamera sistemləri hamısı bura yığılıb. Mətbəx otağı, mətbəx mebeli falan hər bir şey mövcuddur. Biz hal-hazırda ikinci mərtəbədəyik. İkinci mərtəbədə olan burada belə çamaşırxana, bir dənə sanitar qovşağı, yataq otağı əşyalıdır. Burada da yataq otağı əşyalı və qardırob.